Salam, hörmətli kanal izləyicilərimiz, bu gün sizi Masazır qəsəbəsində şəxsi tikili ev, bağlı bağçalı belə bir gözəl bir evlə mən sizi tanış edirəm. Evimiz həqiqətən torpaq qiymətinə çatılır. Yəni heç evi saymıram, 4 sot torpaq sahəsidir. Geniş otaqlarla olan tikinti sahəsidir. Qarşısında bax belə bir navesi var. Belə bir həyət yanı sahəsi var və yolun hündür tərəfində yerləşir. İrələn dəqiqədə gör, bax görürsünüz, evlər hamısı aşağıda çökəkdə, bu evimiz hündürdədir. Duz gölünə birbaşa panoraması var. Mərkəzi orada çox yaxın bir ərazidə yerləşir. Burada əlavə olaraq əl damına kim var? Onu da göstərdim sizə. Əl damıdır. Burada toxçu saxlaması üçün bax belə setkası var. Ağaclar, güllər, dekorativ güllər hamısı öz yerindədir. Həyəti qəşəng navesdir. Qiyməti çox super qiymətdir. 105 min manat evimiz bax belə bir gözəl bir evimiz satışa çıxıb. Buradan görə bilərsiniz ki, bax ev necə hündür yerdədir. Birbaşa bütün Masazır görsənir buradan. Evin arxasında da məsafə saxlanılıb. Ağaclar burada mövcuddur, hörmətli kanal. Navesi gözəldir. Navesin altı demək olar ki, hələ bir sot da burada navesin altında torpaq sahəsi var. Burada əlavə olaraq yay mətbəxidir. Evin arxasına sağına soluna keçmək olur. Sanitar qoşağı burada həyət üçün əlavə olaraq burada tikilib. İndi isə mən sizi evimizin içinə tanış edəcəm. Evimiz ümumilikdə 4 otaqdan ibarətdir. Bir otağımız bax burada gördüyünüz bu otağımızdır. Və burada isə qonaq otağına keçiddir. Qonaq otağının baş tərəfində mətbəxdir. Studiya mətbəx yığılıb burada geniş qonaq otağıdır. Bir yataq otağımız burada sol tərəfdə yerləşir. Bir otağımız sol tərəfdə yerləşir. Pəncərənin qarşısını kəsən maneə yoxdur. Onu görsün. Pəncərənin təşkilatına təəssüf olunur. Qoşa daşlı bir də xatırım şəxsi tikilidir. Həqiqətən çox gözəl evdir. Burası yataq otaqlarından biridir. Kombisi, mətbəx mebeli hamısı bunlar razı. Evimiz demək ki, qismən əşya satılır. Belə bir gözəl bir qonaq studiya evimizin qonaq otağı var və evimizin içində də sanitar qoşağı mövcuddur. Hörmətli kanal yeri isti poluna təəssüf olunur və bir yataq otağımız da bax burada mövcuddur. Bir də xatırım evimizin qiyməti 105 min manata satışa çıxıb. Sözsüz ki, real alıcılarına endirim olacaq. Evin arxasında gördüyünüz kimi 2 metr məsafə saxlanılıb, hörmətli kanal izləyicilərimiz. Əlavə məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.